igidlərimizi, qəhrəmanlarımızı da unutmuruq. Günə doğru olaraq bilirsiniz, vaxtaşı onlarla bağlı sujetlər təqdim edir. Çünki bu bizim boynumuzun borcudur. Onların bizə, belə deyək də, sülh şəraitində, əmnəmanlıq şəraitində yaşamağı təmin etmək üçün canlarından keçməsini bir az da olsa, heç olmasa onları tanıdaraq, xüsusilə də gənc nəslə, yeni yetmələrə, onların şücayətindən bəhs edərək bir az da olsa, heç olmasa borcumuzu ödəməyə çalışırıq. Vaxtaşırı bu səhvli sujetlərimiz davam edir. Bu dəfə də şəhid Zülfəli Əhmədov barəsində onun ömür yolu, döyüş yolu haqqında bir sujet təqdim eləmək istəyirik. Çünki yenə də deyirəm, o qəhrəmanlarımızı unutmamaq, unutturmamaq bizim borcumuzdur. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Yaşasaydı 51 yaşını qeyd edəcəkdi. Söhbət 1 aprel 1972-ci il Cəbrayıl rayonunun Çaxırlı kəndində doğulan Şəhid Əhmədov Zülfəli İbrahimoğluna gedir. Ailənin 8 övladından biri olan Zülfəli istər məktəbdə, istər ailədə öz öncülüyü ilə seçilərdi. Bu cür vətənpərvər oğulların hesabına Azərbaycan torpağı həmişə müdafiə olunub. Ağacarığından elə hər sözün üstə duran uşaq idi. Vətənpərvər uşaq idi, həmişə yaxşı çalışan idi, ona görə də elə torpağına görə də bağlı bir uşaq idi. Ona görə döyüşdən o heç vaxt çəkinmədi, döyüşə getdi, döyüşdü. Axırıncı da elə getdi Ağdam döyüşlərində 28 dekabr şəhid oldu. 5-ci, 6-cı sinifdən orta məktəb qutarına qədər dərs keçmişəm. O gündəlik dərsdə də, nə bilim, məktəbdə özünün aparması, bütün işlərin hamısında o, hər bir şeyə layiqli olan idi, hamısını da bacarırdı. İdmanla məşğul olmağı da sevirdi. Yoldaşları ilə çox mehribanıdır, müəllimlərə qarşı da mehribançılığı vardı. O, 1989-cu ildə məktəbi bitirdikdən sonra hərbi xidmətə yola düşür. Həmin illərdə SSR-nin tərkibində Perimdə xidmət edən Zülfəli öz bilik və nailiyyətlərinə görə çavuş rütbəsinə layiq görülür. Lakin ermənilərin Azərbaycana qarşı təcavüzünə dözməyən Zülfəli 6 ay orada xidmət etdikdən sonra vətəninə geri dönür və döyüşlərə qatılır. 93-cü ilin aprel ayında bir əməliyyatda onunla bir iştirak etdik. O həmişə iri çaplı silahdan istifadə etməyə xoşlayırdı. Həmişə qrantamiyyat götürürdü minatan. Mən deyərdim ki, döyüşlərin harada qaynar nöqtəsi varsa özünü ora atırdı. Bizdə bir tağ əməliyyatı oldu. Zülfəli orada yaralandı. Mən onun yarası sağalmamış, o harasa 4-5 gün keçmişdi. O xəstəxanadan çıxıb evə yox. Məsələn, valideynin yanında yox, təzdən hərbisiyə gəldi. Döyüşlərdə yüksək peşəkarlığı ilə fərqlənən Zülfəli 1993-cü ildə mənfur düşmən gülləsinə tuş gələrək şəhidlik zirvəsinə ucalır. Lakin vətən müharibəsində iştirak edən qardaş oğulları onun qisasını yerdə qoymurlar. Doğum günü ərəfəsində isə qohumları və döyüş yoldaşları bir yerə yığışaraq Zülfəli Əhmədovun xatirəsini yad ediblər.